Şəmkir rayonunda torpaq sürüşməsi baş verib, bir neçə nəfər torpaq altında qalıb. Hadisə rayonun Sərxan kəndində qeydə alınıb. Məlumata görə kənd sakini həyatyanı sahəsində quyuda iş görən zaman torpaq çökməsi baş verib. Nəticədə quyuda işləyən iki nəfər xəsarət alıb. Hadisə yerinə təcili tibbi yardım briqadası cəlb olunub. Onlardan biri ağır xəsarət aldığından xəstəxanaya yerləşdirilib, digər şəxsə isə yerindəcə yardım edilib.